yaran, dərdi bedavam. Yar aman aman, sağınar haman, bezalda yürək. Senin gəl kirək. Hər gün xaran, qəlbim sen taman. Yar aman aman, sağındım yaman, sağınar yürək. Senin gəl kirək. Senin gəl kirək. Kimi açsın günəm,
deyirəm ki, neçə gündür görüşmürük Qarabala? 4 gündür? Hə? 3 gündür? Darıxmışdım, həm dəyərli operatorlarımız üçün və ən əsası bizim sədaqətli, vəfalı, güləriz, mehriban tamaşaçılarımız, sabahınız xeyr olsun. Hər zaman söylədiyim kimi dünya boyda ürəyi olan Dünya Televiziyası efirində hər birinizi xoş gördük. Mən Kamran Cavadın təqdimatında bu sabah verilişi efirdədir. Hər zaman söyləmişəm, görüntüsü balaca, amma içərisi kainat boyda olan ürəyiniz gülsün, gözləriniz gülsün. Gülüş ümumiyyətlə hər birimizə yaraşır. Tənbəlin daşını atırsınız bir kənara, ekran qarşısına, əyləşiniz bir qarşınıza pürrəngi çay qoyub xımır-xımır içib bu səhər verilişini izləməyə qaçırmayın. Aha, necə ki bizim sədaqətli sponsorlarımız var. Mən sponsorlarımız haqqında qısaca məlumat verim. Novruz müəllim artıq ad verir. Novruz qarta Respublikanın əməkdar artisti, Bahar xanımdır bu qızın adı. Meis Məişət və Mebel mağazasında çalışan bütün işçi heyətini başda Tehran müəllim olmaqla sizi də salamlayıram. Artıq aylardır fəaliyyət göstərir. Maşallah, bolluca müştərilər var. Klassik, avantqard, modern usta keyfiyyətli mebellər, eləcə də məişət avadanlıqları. Türk istehsalıdır. Heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli məişət avadanlıqları və eləcə də mebelləri əldə edə bilərsiniz. Çatdırılma, quraşdırılma pulsuzdur. Pulsuz, ürəkdən söylürəm, ürəkdən, pulsuz. Təmənnası olaraq həyata keçirilir. Meis Məişət və Mebel mağazasında aldığınız mebellərə görə sizə bahalı hədiyələr təqdim olunur. Baharım kampaniyası var. Mütləq siz də bu kampaniyadan yararlanın. Hər ən son 3 günü satılan bütün məişət avadanlıqlar və eləcə də mebellər istehsalçı qiymətinə satılır. Mütləq siz də bu kampaniyadan yararlanın. Verilişin gedişatı boyu zəng eləyin. Yalan yerə söyləmirəm. Zəng eləyin həqiqətən real şəkildə. Baxsa xüsusi indirimlər təklif olunacaq. Baxsel nömrəsindən zəng edirsiniz 055-684-3404. Sumqayıt sakinləri ev telefonuna zəng edirsiniz 018-657-40-40 nömrəsinə. Çatdırılma, quraşdırma təbii ki, pulsuzdur. Təşəkkürlər. Səslənməsi belə gəzəl olan Qarabala, ürəkdən danış da. Mən səsini eşitdim sənin. Meis, Məişət və Mebel mağazası. Qarabala hörmət tamaşaçı bizim operatorumuzdur. Adı da Nərmandır. Digər sponsorumuz Sərvi Mebel Parkı. Artıq aylardır danışırıq. Sərvi Mebel Parkında keyfiyyətli yataq dəsti, qonaq dəsti, ofis mebeli, uşaq mebeli, mətbəx mebeli, istədiyiniz keyfiyyətli mebelləri əldə edə bilər. Ümumiyyətlə, o qədər keyfiyyətli mebeldir ki, əziz dəyərli tamaşaçılar, artıq çaydı bu divan buradadır. Bax, keyfiyyəti olduğu kimi qalır, həm komfort, həm rahat və xüsusi olaraq studiyamıza belə deyək, gözəllik verir. Sərvidə satılan bütün mebellər keyfiyyətidir. Çatdırılma, quraşdırılma pulsuzdur. Faizsiz kreditlə istədiyiniz keyfiyyətli mebelləri əldə edə bilərsiniz. Hər ayın son 3 günü satılan bütün mebellər fabrik qiymətinə, maya dəyərinə satılır. Verilişin gedişatı boyu mütləq zəng edin. Zəng edin ki, sizə xüsusi indirimlər təklif olunur. Necə gecə gözəl ürəklə təqdim edirəm, Qarabala da istəyir o mebeldən. İnşallah ailə quranda, yox, ceyiz apar mısın, ceyiz gətirəcəklər. Sərvi Mebel Parkının əlaqə telefonları bütün mobil operatorlardan zəng edirsiniz 662-80-10. WhatsApp nömrə 070-662-8010, Sumqayı sakinləri ev telefonuna zəng edirsiniz 018-656-23-03 nömrəsinə. Təşəkkürlər, Sərvi Mebel Parkı. Musiqi olmayanda adam əhvarəyəsi də olmur. Nə yaxşı musiqi var. Ümumiyyətlə, bu musiqinin mahnını sevdirmiş. Tamaşaçılar soruşacaq, Kamran, bu mahnının adı nədir? Hələ demirəm, qoy sir olaraq qalsın. Və dəyərli operatorlarımız Azər, nömrə bir operator. Maşallah, gözlükdür da, yaxşı kadrları götürür. Qarabala, Nərman operatorumuz, efir rejissorumuz, həm həmkarım. İnşallah, hər həftənin şənbə günündə, inşallah, qismət olsa, qurbanın təqdimatında bir gözəl veriliş izləyəcəyik. Dəyərli tamaşaçılar da olmaq şərti ilə. Səs rejissorumuz, Yaqubu da salamlayıram. Yaqub da maşallah irəlləyiş var, gözəl musiqilər, mahnılar təqdim edir. Bəli, hörmətli tamaşaçılar, vaxt zaman itirmədən mən təqdim edim. Ümumiyyətlə, xanım deyəndə ürəkdən təqdim edirəm. Artıq neçənci dəfədə bu sabah verilişində qonağım olur. Çox savadlı bir xanım, uzaq görən bir xanım. Ümumiyyətlə, danışığı ilə tamaşaçıların qəlbinə xüsusi yol tapır. Veriliş həmən bitər-bitməz mənə zəng vururlar. İnanın səmimiyyətimə. Çünki bu xanım həqiqətən bir çox insanlara təmənnası olaraq yardımını göstərir. Mən təqdim edəcəm.
Qadın Təşəbbüsü İctimai Birliyinin rəhbəri Mustafayeva qonağımızdır. Sabahınız xeyir olsun Zəhra xanım. Neçə həftədir görüşürük? Yox, həftə yox. Həftə az olan bir həftə olar. Bir həftə? Yox, iki həftə var. Mən belə gəlir ki, biz deyəsən, qısa da ayrılıq olanda, nəsə bunu çox uzun ayrılıq sayırıq. Çünki sən mənim balamsan, Allah sən xoşbəxt eləsin canım gözüm. Çox istəyirəm səni, həqiqətən. Qarşılıqlıdır, qarşılıqlıdır. Və bizim efirə yaraşıqsan, həm danışınınla, həm görkəminlə, həm insanlara münasibətinlə və pozitiv enerji verməklə. Bu səhər-səhər ki, insanlara sən bu pozitiv enerjini verirsən, mən inanıram ki, indi ekranın qarşısında hansı bir insan da olsa, yəni dərdi də olsa, hansı problemi də olsa mütləq baxıb və gülümsəyir. Çox sağ olun, Zəhra xanım. Pozitiv enerjini sizdən alıram. Çox sağ olun. Təbii ki, dəyərli tamaşaçılardan alıram. Nə yaxşı varsınız, hə? Efirimizə yeni qoşulan tamaşaçıları salamlayıram. Kanalı dəyişməyin. Dəyişməyin kanalı. Bu sabah verilişdə nələr olacaq, nələr. Ümumiyyətlə, verərək də rəngarəng qonaqlardır. Mən təqdim edim. Maşallah, giyinib, keçinib gəlib. Mən qalqıda diqqətlə nəzər salanır, Zəhra xanım. Uyğun gəlir, ha, rəngi? Ana bala yaxını yaxınırmış. Uyğun gəlir, ümumiyyətlə. Mən təqdim edəcəm. Ümumiyyətlə, çox sevdadlı bir gənc. Maşallah, 10 barmaqda 10 marifat. Həm aksiyor, həm rejissor, müğənni. Müğənni də olmaq lazımdır, pul para qazanmaq üçün. Azərbaycan Dövlət Mədəniyyət Universitetinin tələbəsi, rejissor, aktyor, müğənni, Azərbaycan Səsi Musiqi Yarışmasının lauriyatı. Hə? Əli sahib, Cəlilov qudağımızdır, ifası ilə bərabər gəlir.
etsə də Vüsal qəlbimizdən uzaq gəzsə də Başımız üstünə yerlər əssə də Vüsal qəlbimizdən uzaq gəzsə də Sevgi yolumuzu hıca kəssə də Vüsal dəmidir, vüsal dəmidir Qəlbimdə qaldı hicran, gör necə baldı hicran Qəlbimdə qaldı hicran, gör necə baldı hicran Qəlbimdə qaldı hicran, yar gör necə baldı hicran Qəlbimdə qaldı hicran, yar gör necə baldı hicran Qəlbimdə qaldı hicran, yar gör necə Hicran qəlbimdə qaldı hicran yar gör necə baldı hicran Təşəkkürlər ay maşallah əsl aktyor Gözəl ifaçı. Bilirsiniz necədir? Ümumiyyətlə, insan ola bilər, gözəl səsi ola bilər, avazı ola bilər, müğənni. Amma aktyorluq da mütləqdir. Kameralarda necə işləyir? Hə, Zemfirə xanım? Çox gözəl, çox maşallah. Gözəl. Deyirəm də, sabahın xeyir olsun. Toylarımızın kralı axır desin, bizim balamız olacaq, çox olacaq. Maşallah, Zemfirə xanımı da burada gördüm, sağ ol, çox sevindim, şad oldum. Allah can sağlığı versin, ömür maşallah, versin. Mən də bütün televiziya tamaşaçılarını, buradan bizi seyr eləyən, Dünya TV-ni sevən insanları və Kamran bəyi sevən insanları. Çünki Kamran bəy həm səlis, nit qabiliyyətinə, həm boy buxuna malik olan bir maşallah. Allah can sağlığı versin və gözəl verilişimiz davam edəcək. Bəli, mən balam. Zemfirə xanım da buradadır. Görürsünüz, kalistikularımız da eynidir. Bax, səhər efiri, bax, belə pozitivliyi, sərbəstliyi, maşallah, özü peşikardır. Arif Quliyevin tələbəsi sizəm də. Bizim dəyərli Respublikanlı xalq artisti. Bəli, yəni Azərbaycan Səsi müsabiqəsində də iştirak eləmişəm. Orada da Eza Seyidcanın əməkdar artistini salamlayırıq. Bəli, onun tələbəsi olmuşam. Hal-hazırda Nalə Mirməmmədlinin tələbəsiyəm. Maşallah. Yəni, böyük sənətkarların yanında dərs alır. Artıq hiss olunur. Hansı ki, səhnə mədəniyyəti, gözəl ifa, həm danışıq, nitq, mədəniyyət bu mütləqdir. Bəli, hörmət tamaşaçılar. Kanalı dəyişməyin. Bu sabah verilişi artıq efirdədir. Biri-birindən dəyərli qonaqlarımızı təqdim etmişəm. Növbəti musiqili qonağımızı təqdim edim. Şəmkirdən gəlib. Uzun yol qət eləyib. Özü bilir ki, mən Şəmkirliyəm. Özü bilir hansı verilişə gəlmək lazımdır. Az bilmirsən, ha. Çalış bir çarə olma, ha. Heç vaxt bir çarə olma. Bizim dəyərli musiqili meyxanaçı qonağımızdır. Fərhad Biçarə ifası ilə bərabər gəlir. Dünya, səni dağlə ey dünya, anımı məndən aldın. Səni dağlə ey dünya, dünya, səni dağlə. Seni dağlı ey dünya
yoksuldu, seninle meşguldu, her bir işim buldu. Seni darley dünya, seni darley dünya. Bu ya hendemse, başka bir alemse, gitme cehennemse. Seni darley dünya, seni darley. Maşallah. Maşallah. Ama bir çare adam oxşamırsan Fərhad. Sabahın xeyir olsun. Sabahın ne var, ne yox? İş, güc, əhval, ruhiyyə, gözəllik, nətərdir? Yaxşıdırmı? Kamran, Allah razı olsun. Minnətdarım sizə, xanım. Xoş gördük, qardaş, xoş gördük. Necə gəldin Şəmkirdən? Şəmkirdən şükür, yaxşı. Ümumiyyətlə Şəmkirdən mixonçular azdır. Bu nə əcəb, nə məsələ? Var. Amma dostlarımız var. İstedadlı musiqiçilər var, müğənnilər var, bəli, yetərincə. Aha. Şəmkirin hansı kəndindənsən? Yoxsa... Əvvəla tamaşaçıları salamlayırıq. Şəmkirin Zəyəm Cırdaxan kəndi. Zəyəm Cırdaxan. Salamlayırıq Şəmkirin. Amma Zəyəmə də yaxın mən ümumiyyətlə uşaqlığım orada keçib. Bayramlı kəndi. İndiki köhnə kolxoz kənd, indiki Bayramlı kəndi. Ümumiyyətlə xüsusi salamlarımı çatdırıram Şəmkirə. Nəinki Şəmkirə, bizi dünyadan izləyirlər. Bəli. Bölgələrdən, Rusiyadır, Gürcüstandır. Ümumiyyətlə baxımlı verilişdir. O, mən həmişə söyləmişim, elə bil ki, buranın qonaqları studiyan, evin içindədir. Elə şirin münasibət, misal üçün var təmasda, ən azı sərbəstlik. Sərbəst, insan bura gəldi, mən bu yolda deyirəm, bir hazırlıqsız gəlmişəm, indi nəzərə alır, alacan sağlığı versin, uzun yolda gəlib. Yəni, çox sərbəst, mən ona deyirəm ki, o qədər sərbəst olacaqsan ki, yəni tamamiyyətdən çıxardacaqsan ki, sən kamera qarşısında, bəli. Yəni, bəli, aparıcıdan çox şey asılıdır. Çox sağ olun, necə münasibət bəsləyirsə, var olun. Ümumiyyətlə, qonaqlar da elə o səmiyyəti qəbul edirlər. Mütləqdir səmiyyət, özü qarşılıqlı münasibət lazımdır ən azından. Hörmətli tamaşaçılar, 8872 nömrəsi aktivdir. Yalnız və yalnız Azərsel nömrəsindən yazırsa, verilişin ikinci saatında mütləq səsləndirəcəm. WhatsApp nömrəmizi artıq görürüz, 055-866-44-64, Instagram səhifəsi Kamran Cavad. Zemfirə xanım, ümumiyyətlə uğur əldə etmək üçün məsuliyyətli olmalısan. Ailə başçısı, yaxşı ailə başçısı olmaq üçün məsuliyyətli olmalısan. Ətrafında saf, təmiz, sədaqətli dostların çox olması nədən irəli gəlir? Hə? Məsuliyyətli olmaqdan. Ümumiyyətlə, mən əksinə biz danışacaq. Bugün biz məsuliyyətsizliyin fəsadlarından danışacaq. Məsuliyyətsizliyin fəsadları. Niyə görə gənclərimiz, xüsusən də ki, nəyə ki gənclər? Gənclərin üzərinə düşmək ən azından bir günah olar. Çox insan ailəsinə, işinə, dostlarına, ətrafına, yaxınlarına çox məsuliyyətsiz olur. Bu baxımdan da istədiyi uğuru əldə etmir. Hə, Zəfər xanım? Bəli, birinci onu deyim ki, doğrudan da bu Dünya TV kanalına, başda rəhbərliyi olmanla Ramiz müəllimə çox təşəkkürümü bildirəm. Çünki bu kanalda daim elə mövzuları, bu deyə sosial mövzulara yanaşılır və bu sosial mövzular burada çözülür. İnsanlar ona görə də rahatlıqla oturub qulaq asırlar. Şərt o deyil ki, burada alim otursun, akademik otursun. Şərt o deyil ki, hansı bir tanınmış insan otursun. Lakin bu insan öz həyatından, heç olmaya özünün təcrübəsindən nə isə danışanda digər insanlar ondan ibrət dərsi götürürlər. Və əlbəttə ki, nə isə də burada
ordan kazanırlar. Buna görə bu kanala və mən təşəkkür edirəm və sənə də təşəkkür edirəm ki, mövzuya yaxınlaşan, mövzu seçəndə daima məsləhətləşirsən, böyüklərlə məsləhətləşirsən. Deməli, çox məsuliyyətli insansan. Bax, birinci səndən götürək bunu. Məsuliyyət mütləqdir. Ümumiyyətlə, məsuliyyət deyəndə nəyə başa düşürük? Mən birinci onu deyim ki, hər bir canlı doğulanda onda xüsusi instinktlər olur. Bu instinkt nədir? Məsəl üçün, heyvanlarda, dişilərdə instinkt balanı böyütmək, yəni müəyyən bir həddə qədər onu əzizləmək, böyütmək, qorumaqdır. Məsələn, erkəyin əsas vəzifəsi haradansa qida tapıb gətirmək, hətta quşlarda da var bu, gətirib deməli, dişini və balalarını yedizdirmək, yemləməkdir. Ailəsini dolandırmaq. Bizdə insanlarda isə, məsəl üçün, deyək ki, instinkt nədir? İnstinkt müəyyən bir dövrə qədər uşaqlarda olur. Deyək ki, məsəl üçün, instinktiv hal olar 3 yaşa qədər bu uşağın anaya bağlılığı, məsəl üçün, ananın südünü əmməyi və digər, deyək ki, üməkləməyi, sonradan yeriməyi. Yəni, bu instinktiv və yaxud da ki, daima olaraq, o, deyək ki, uşağın yem axtarması, qida axtarması və s. Anada isə instinktiv hal balanı böyütmək instinkti var. Yəni, çox təəssüflər olsun ki, mən indi bu tərəfə də yanaşacağım və kişilərdə isə, deyək ki, əsas məsuliyyət, deyək ki, instinktiv hal odur ki, yəni bu kişilərin boyuna düşən çox təəssüf olsun, bu da itib, bu instinkt idi. Yəni, onların da deməli, ailəni dolandırmaq, deyək ki, onlarda vəzifəsi borcu. Ümumiyyətlə, biz məsuliyyət deyəndə nədir? Hər bir insanın boynuna düşən borc. Doğru, doğru. O borcu yerinə yetirmək, yəni qarşısına qoyub və o borcu yerinə yetirməlidir. Lakin çox təəssüflər olsun ki, indi müasir devirdə insanlar bu borcu yerinə yetirmək deyək və yaxud da ki, məsuliyyətdən çox uzaqlaşırlar, qaçırlar. Çox uzaqlaşırlar, təəssüflər olsun. Ümumiyyətlə, mən səmimi bir insanam. Vaxtına zamanda o qədər mən özümdə məsuliyyətsiz olmuşam. Amma müəyyən vaxt zaman keçdikdən sonra fikirləşmişəm ki, mən niyə bu qədər məsuliyyətsiz olmuşam? Buna görə bu, çox olmuşsunu qoymuşsunuz ki, məsuliyyətsiz olmuşsunuz. Amma ki, indi hal-hazır. Amma elə ciddi problemlər olmuyor. Amma işimə məsuliyyəti yanam. Mən efirə də gələn məsuliyyətini yanaşıram. Qonaqlara fikir verirəm, mövzuya fikir verirəm, digər məsələlərə. Məsuliyyətli olmaq üçün ən azından nə edəmək lazımdır? Ən azından məsuliyyətli olmaq üçün elə mən bir haşiyə çıxım. Yəni, elə bir insan var ki, istedadı var, amma ki, çalışmır. Yəni, o məsuliyyətli olmalıdır ki, mənim, yəni Allah mənə istedad verib. Doğru. O istedadı mən çalışmalıyam, inkişaf elətdirməliyəm və onu irəliyə aparmalıyam. Yəni ki, bəzi... Təmbəllikdən irəli gəlir çoxlar. Bəli. Həm məsuliyyət, həm əsas da təmbəllik. Bəli, məsuliyyət. Məsəl üçün, mən universitetdə bəzilər var ki, dərsə keçir, indi düzdür, adlarını çəkmirəm. Yəni, adını çəkərsən indi, bəlkə çəkəsən. Çəkmirəm. Əsr dekandır, əsr dekan. Bəli. Yəni, tələbələrimizin içində biri var ki, o hər gün dərsi gecikir. Məsuliyyətsizdir. Bu, müəllim deyir ki, gecikimə, ay bala, gecikimə dərsən. Bu, yenə gecikir. Məsuliyyətsizdir. Ancaq onu nə eləmək lazımdır? Döymək lazımdır. İndi bilmirəm, baxır, baxmır, döymək lazımdır. Döymək lazımdır. Qoy özünə gəlsin. Dəmbi eləmək lazımdır. Bəli. Əli sahib deyir ki, mən deyirəm, məsuliyyətli insanım, amma məsuliyyət lazımdır. Məsuliyyət siz nə vaxtdan olur ən çox? Kim ki, ailə qurandan sonra görür ki, ailənin yükünü daşımaq çətindir. Hər kişiyə nəsib olmur. Uşaqlar, ailəni dolandırmaq, nə bilim, ərzağı gətirmək, geyim falan, digər məsələ, gəzmək, toy, nişan, nə bilim, rayonlara gəzmək. Bu hamısı məsuliyyəti. Pul qazancı olan yeri təbii ki, biz cavanlarımızı, yəni sən dediyin, bax, o məsuliyyətə hazırlamalıyıq və daimi olaraq onları deyək ki, bildirməliyik ki, bax, bu sənin məsuliyyətindir, bu sənin borcundur, sən bunu etməlisən. Yəni, bilirsiniz, bir şey var, ailədə əgər uşağa qarşı, deyək ki, heç bir diqqət olmayanda, istəyir ana tərəfindən, istəyir ata tərəfindən və yaxud da onu həddindən çox əzizləyəndə, yəni sən bu işi görmə, biraz yatqına, yazıqdır mənim uşağım, ola bizim o tələbənin də valideynləri. Bilirsiniz, o təmbəlliklə birbaşa, deyək ki, onun, deyək ki, o özünü çox istəməyi mi, deyək, dəyməsinlər, mənə toxunmasınlar və s. və elə axı, o məsuliyyət də itir. Doğru. Amma valideyn daima desə ki, məsəl üçün, sən bu borcundur, sən bunu etməlisən və istər-istəməz, o bir dəfə etməyəcək, iki dəfə etməyəcək, amma sonradan əlbəttə ki, başa düşəcək ki, mən səhv etmişəm, mən bunu eləməliyəm. Bilirsiniz, həyatda insanlar itirə-itirə gəlirlər və qazana-qazana gəlir. Amma itirdiklərimiz qazandığımızdan daha çoxdur. Ona görə də insan fikirləşməlidir ki, mən bunu itirirəmsə, mən bunu yenidən qazana biləcəm, yoxsa yox. Çünki onu sən itirmişsənsə ikinci dəfə çox
çətin ki, sən onu qazana biləsən. Hər bir işdə insan istəyir təhsildə olsun, istəyir ailədə olsun, istəyir ananın evlada qarşı münasibətində olsun, istəyir oğulun valideynlərə qarşı münasibətində olsun və yaxud da ki, qız uşaqlarının deyək ki, o səhvlər ki, edirlər, bu səhvləri edəndə mütləq o məsuliyyət hissi olmalıdır ki, mən bu səhvi edirəmsə, deməli, mənim ətrafımda çoxlu böyük bir səcərəm durur, yəni qohum əqrəbəm durur və mən onların qarşısında məsuliyyətim var. Bilirsiniz, insan dünyaya tək gəlmir. O, demək, yalqızaq bir heyvan deyir ki, o təkdir və heç kimin qarşısında o deyək ki, hesabat verməsin. Biz daima hesabat veririk. Təşəkkür edirik, Zemfira xanım. Buyur. Çox sağ olun, Allah sizi qorusun. Ümumiyyətlə, Zemfira xanım, maşallah, o qədər gözəl danışır. O qədər ardıcılıqla, məntiqlə, nitqən. Adam saatlarla dinləsə, hə, doymaz. Ay, Fərhad, bəlin şirin darıxmadın ki. Bir çarə olmaya çalış həyatı, hə? Mən yerlimdim, gözüm üstə yeri var. Fərhadı necə ki, biz məsuliyyətlə yanaşırıq, sponsorlarımız haqqında ağız zolusu danışırıq. Biz bunlara qarşı məsuliyyətsiz olsa bizim təbii ki işləməz, əməkdaşlıq əlbə. Çünki razıdır bizdən, biz də onlardan razıyıq. Necə ki, Meis Məhşət və Mebel Mağazasından biz ağız zolusu danışırıq, Meisə satılan Məhşət Avadan. Eləcə də mebellər keyfiyyətlidir, münafisə qiymətə satılır, çatdırılma, quraşdırılma pulsuzdur, tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə əldə edirsiniz, çatdırılma, quraşdırılma pulsuzdur. Ümumiyyətlə, meyistə paltar yuan var, tostoran, ütü, fen və ən əsası mobil telefonlar var. Əziz bəylər, xanımları sevindirmək üçün nə demək lazımdır, əl sahib? Mobil telefon almaq lazımdır. Mütləq, mobil telefonu alın ki, xanımlar o İnstagramdan istifadə eləsin. Facebook, yalan deyirəm, nə Facebook, nə İnstagram. Xanıma ümumiyyətlə, mənlə yaralı yerimə toxunmayın da. Meysə ümumiyyətlə bir sözlə, satılan bütün məişət avadanlıqla və eləcə də mebellər keyfiyyətlidir. Hər ayın son 3 günü satılan bütün mebellər və məişət avadanlıqları istehsalçı qiymətindən sizlər üçün təqdim olunur və eyni zamanda aldığınız mallara görə isə bahalı, qiymətli hədiyələr təqdim olunur. Başda Tehran məlum olmaqla sizə də öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Əlaqə telefonları Baksiya nömrəsinə zəng edir 055-684-3404 Sumqayı sakinləri. Ev telefonuna zəng edirsiniz 018-657-4040 nömrəsində. Elə bu dəqiqə zəng edirsə xüsusi indirimlər təklif olunsun. Təşəkkürlər. Səslənməsi belə gözəl olan... Yox, Qarabağ, səndən xoşum gəlmir, demirsən. Azər, necədir səslənməsi? Meys, Meysə təşəkkürlər düşür. Digər sponsorumuz Sərvi Mebel Parkı Sumqayıl şəhər 6-cı mikrorayon Zülfaziyev küçəsi Bankov Bakı filialı yaxınlığında yerləşir. Klasik avangard modern üsulda keyfiyyəti mebellər var. Heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur, rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli mebelləri əldə etmək çox rahatdır. Çatdırılma, quraşdırılma pulsuzdur, təmənnası olur, həyata keçirilir. Fərhad, yeni ailə qurmağa hazırlaşan varmı yaxınlardan əzizlərlə? İnşallah. Bu Sərvin də bir filialını Şəmkirdə açaraq ki, rahat bir şəkildə əldə etsinlər də, hə? Allah qoysa, sağlı olsun. Sərvin Mebel Parkında da keyfiyyətli mebellər var. Ümumiyyətlə, belə deyək də, hər ay maraqlı kreativ kampaniyalarda müştərilərin qarşısına gəlir. Hər son 3 günü satılan bütün mebellər fabrik qiymətinə satılır. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman sizə bahalı cehiz hədiyyə olunur. Bir cehizi almağa ehtiyac yoxdur. Bunu sərbisə təmənnası olaraq hədiyədir. Baxsel nömrəsindən, Azərsel nömrəsindən, NAR nömrəsindən zəng edirsiniz rahat bir şəkildə. İlə bu dəqiqə zəng edin. 662-80-10, WhatsApp nömrə 070-662-80-10, Sumqayıl sakinləri ev telefonuna zəng edirsiniz. 08-656-23-03 nömrəsinə. Vaxtınız, zamanınız yoxdursa, daxil olub Facebook və Instagram səhifəsində Sərbi Mebel Parkı yazıb bəyəndiyiniz mebelə zəng vurun, sifariş edin. Təşəkkürlər. Sərvi Mebel Parkı. İndi isə nəyin zamanıdır? Qarabağla, heç olmasa bunu dillərdir. Reklamların zamanıdır. Balaca, bax balaca reklamları izlə, ardınca davam edəcəyik. Reklamlar.
Çağırıram gel yanıma, gel adına qurban olum. Yetir məni muradıma, muradına qurban olum. Çağırıram gel yanıma, gel adına qurban olum. Yetir məni muradıma, muradına qurban olum. Nə göydəsən, nə yerdəsən, bilmək olmur nə yerdəsən. Talihimə hər dənəsən, qanadına qurban olum. Məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Bu dünyanın sən etdin, bərbadına qurban olum. Məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Bu dünyanın sən etdin, bərbadına qurban olum. Yadında duysan bunu, feryadına qurban olum. Bu sevginin yetməz sonu, ağır olur eşq oyunu. Feryadında duysan bunu, feryadına qurban olum. Nə göydəsən, nə yerdəsən, bilmək olmur nə yerdəsən. Məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Bu dünyanın sən etdiyin, bərbadına qurban olum. Məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Bu dünyanın sən etdiyin, bərbadına qurban olum. Sən nə yerdəsən, bilmək olmur nə yerdəsən. Talihimə hər dənəsən, qanadına qurban olum. Məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Bu dünyanın sən etdin, bərbadına qurban olum. Məni atıb yenə getdin, qocalıqda qaldım yetim. Bu dünyanın sən etdin, bərbadına qurban olum. Fəryadına qurban olum, muradına qurban olum. Təşəkkürlər, Əli sahib. Sənin canında nələr var imiş? Zeynfira xanım bir deyib, onun sənə canında nələr var? Yaxşı mənada. Maşallah. Maşallah. İstəyirəm bayaqçı mahnının
müəlliflərin qeyd eləyə bilmədim. Qəlbimdə qaldı Hicran, birinci mahnı müəllifi Nəriman Məmmədov musiqisi. İkinci oxuduğum mahnının isə müəllifi Qurban olun mahnısıdır. Gözəl dahi. Ona müğənnimiz deyərdim, Respublikanın xalq artisti Mirzə Babayev, Allah rəhmət eləsin. Allah onun repertuarından oxudum, sözləri Vahid Əziz, musiqisi Kəmalə Qasımova. Bax, mütləq bu vacib şərtdir. Bəli, müəlliflərin demək lazımdır. Çünki onlar əziyyət çəkib, yazıblar, yəni ki, onlar da təqdim eləmək mütləq, lazım. Mütləq, mütləq. Tamaşaçılar soruşur. Bu özü də məsul. Nəyi soruşur, əl sahib? Nə? Deyir ki, Subaysan yoxsa? Bəli, Subaysan. Anadan gəlmə Subaysan. Ərə gəlmək istəyən var. Neçə yaşdır Əli Sahib sən? Məndə 21-dir. 21 yaşdır? Bəli. Maşallah, 21 yaşım var. Məndən çox bilirsən. Yox, sən elə dedin ki, elə bürdüm ki, hal-hazırdır ki, nömrə zad yazıblar ki, yəni. Nömrə istəyirlər. Ərə gəlmək istəmirlər. Nə istəyirlər? Həmsə tədbirlərə, konsertlərə, bir aktyor kimi, nə bilim, ifası kimi sənsilə dəvir. Elə şənliklərində də insan, necə deyərlər, baxır, seçir, görür ki, o kimdir, bu kimdir. Məsuliyyətlə yanaşır da. Bəli, hörməli tamaşaçılar, bax, bu istehzalı aktyorun, eyni zamanda müğənninin əlaqə telefonunu söylüyüm. Düzdür, yəni deyir, karın könlündəkidir, deyir, ərə gəlmək istəyənlər var. 050-989-64-64, 050-989-64-64, Əli sahib Cəlilovun əlaqə nömrə, düz söylədim də? Bəli, düz bəli, dedim. Bəli, bəli. Aha. İndi eşənliklərinə görə çox zəng vuracaqlar, yoxsa? Yox, ikisinə də ola bilər ki, zəng vursunlar. Sən hansını istəyirsən ən çox? Valla, ikisi də xeyirlidir. Bu elşənliklərinə görə, bu toyla bağlı mütləq daha çox zənglər olacaq. Necə də ürəyə gülür? İkisi də xeyirlidir. Sənin canında nələr var, Əli sahib? Gözləmər olacaqlar, çünki hələ yaşı azdır da. Yəni, ona görə də... Yəni, zarafat... Belə ki, xanımlar, kimin ürəyindən keçirsə, bir 4-5 il gözləmər olacaqsınız, üzrlü sahib. Bir 29-30 yaşında inşallah. 29-30 yaşında planlaşdırmışsan. Çünki insan gərək yetkinləşsin, yaxşı inkişaf eləsin. Necə deyərlər? İndiki gənclərin çoxu, məsələn, 18-19-20 yaşında ailə qururlar. Mən məsləhət görmürəm. Yəni, bir gənc kimi öz gənc yoldaşlarıma məsləhət görmürəm ki, o yaşda ailə qursunlar. Çünki 18-19-20 yaşında gənc bir insan özü bir tərbiyə almalıdır. Bu, övlad sahibi olur. Bu, necə övladına tərbiyə verirsin? Asılı vəziyyətdədir. Bəli, hələ özü atadan, anadan asılı vəziyyətdədir. Mütləq, mütləq. Fərhad, neçə yaşdır sən də? 27 yaşım. 27 yaş, ailəlisən. Xeyr. Yox, bəs gözləyirsən sən də? İnşallah evlənmək. Nəyə gözləyirsən, 30 yaşı yoxsa? Bu yaxından evlənmək fikrim var inşallah. Allah olsun. Şəmkirdə mi olacaq toy? Bəli, bəli inşallah. Sağlıq olsun. Fərhad, maşallah istəyənlər çoxdur səni. Yəni yazılar var. Düz yazılar mən oxuya bilmədim. Göranboydan, Şəmkirdən, Biləsuvardan, Beyləqandan yazanlar var. Hansı ki o mahnının bəlkə adlarını sən söylə. Adam Kasıbalandan olar. Rekord qırdığı mahnı. Hə, o mahnı ilə demək olar. Əsas odur ki qəlbi zəngin olsun. Hə? Əsas odur qəlbi zəngin olsun, ha? Bəli. Həmişə bu səhər bu sözdən adam kasıb o. Adam kasıb. Bax, giləyilir də adam kasıb olanda nə var? Yox, elə deyir o sözü ki. O mahnını təqdim edəcəksən. Bəli, bəli. Tamaşaçılar istəyir sizin vasitəniz. Yəni, istəyirlər. İstəyirsə problem. Bəli, hörmətli tamaşaçılar, adam kasıb olanda nə olar ki? Nə olar ki? Əsas odur ki, yaxınında, ətrafında, gözəl dostlar olsun, ən gözəl varlıq, ən gözəl... Səndə səmimi alınmadı, onda çox səmimi alınmadı. Adam kasıb olanda nə olar ki? Əsas pul olsun. Əsas, bəli, bəli. Adam kasıb olan nə olar ki? Əsas bir gözəl mahnı olsun Fərhaddan dinləyək. Canım, qəlbin kasıb olmasın. Valla, hər şey boş. Qonağımdır, qonağa səxavətli görünmək marağımdır.
olmasa da heç kimim Allah dayağımdı. Haram kasıb olandan ola, har adam kasıb olandan ola. Necə giləylənirdi? Zəmfira xan deyir, adam kasıb olanda nə olar? Sən kasıb deyilsən, valla sənə bir sənə qədər istəyənlər var. Çox sağ ol. Hə? Aris keçkili olmaz, ümumiyyətlə nə qədər yazanlar var? Qəlbə belə yatımlı belə avazın var. Hə, Zəmfira xan da çox bəyəndi. Sağ ol. Çox bəyəndim həqiqətən. Buyur, Fərad. Sizə hamısın. Əsas odur ki, İrfan gözəl. Bu sabaha da ait bir gözəl bir i̇nşallah, hazırlayırsan mı? Olacaq mı? İnşallah. İnşallah. Bədaətən dəyər inşallah. İnşallah. Başqa hansı meyxanaçılar var Kəmkirdən? Kəmkirdən bizim qardaşlarımız var. Yaxın meyxana dəyən sənətçi yoldaşlarımız. Əli Seyfəli. Əli Seyfəli. Onu salamlayıram buradan. Hə. Elbar Zərraf, Niyamətdin Şəmkirli, yaxın aranjimançı Üzeyir Məmmədov. Maşallah. Yəni, el şənliklərini olursunuz tez. Bəli, bəli, tez. Dəvət alırsınız. Qıraq ölkələrə də gedirik. Buyurun, Zəhət alın. Bizdə Bakı kəndlərində olublardı, yəni biz uşaqlığımızda orada keçirdik. Sonradan bax, bütün bölgələrə yayılıb bu meyxana demək, yəni bədahətən insanların deyək ki, bu şeir qoşması və s. və onu deyək ki, mahnı halına salması. Əvvəl mahnı halında deyildi, müəyyən bir deyək ki, o qoşa nağaranı və yaxud da nağaranın təsiri altında olar hansısa bir. Amma indi isə bunlar bir mahnı formasına salınıb və bədahətən bu insanlar nəyisə düzüb qoşa bilirlərsə, deməli bunlarda deyək ki, söz bolluğu var, söz ehtiyacı
ehtiyatı bu insanlarda var. Və bu söz ehtiyatından deməli onlar qoşub bir şeir. Bir var ki, insan oturur saatlarla bir şeyin üstündə fikirləşir ki, mən bunu. Amma bunlar bədahətən bunu deyə bilir. Çox da ki, bəli, gündəmə uyğun olan. Görürsən ki, həmin mövzuları qabardılar. Ola bilsin ki, ona görə də indi toylarda, toy məclislərində də olsun, el şənliklərində də olsun, insanlar deyək ki, bu meyxanaya daha çox meyilli olurlar. Çox qəribə bir meyxanlar. Bir çox müğənnilər var, sənət dostları var ki, deyirlər ki, mən deyib, yetərincə tanınırlar, tanınırlar, məşhur, populyar müğənnilər. Deyir, ən çox dəvətdən musiqili meyxanaçılardır. Deyək çörəyimizi əlimizdən alıqlar. Yəni, mən verilişlərdə olmuşam bu Dünya TV kanalında, verilişlərdə olmuşam. Demək olar, buranın nailiyyətinlə tanımdım, buranın xalqa tanımdım. Mən də verilişdə olmuşam biz burada. Olmuşuq? Hə, olmuşuq, bir dəfə də gəlmişdim. Onda da çox sıxılırdı. Mənə ilk dəfə də olmuşam. Çox, hə, onda lap deyirsən, birinci dəfə ilə dəvət olmuşdum onda. Həsəl ki, mənlərə gəzəldi. Demək olar ki, belə... Bəzi müğənnilərə də mahnı yazıb vermişəm demək olar. Kimlərə vermişsiniz o müğənnilər? Tanımış olanlar var mı? Sır qalsın. Təmənnası olaraq yazmışsınız? Bəli, bəli. Pulsuz. Yəni, xaç deyilir. İstəmərəm ki, mənim adını sağlayırsın. Sən faxıllıq eləmədi ki. Yox, en yapaq. Kamran qardaş, buradan Murad Əlizadəni salamlayıram, aranjimançıdır. Qardaş Azəri salamlayıram. Biz də salamlayırıq, biz də salamlayırıq, sabah xeyr, bütün dəyərli, sədaqətli tamaşaçılarımızı salamlayırıq. İlqar Şüşaliyi salamlayıram, İlqar Şüşaliyi. İlqar Şüşaliyi, anam Şüşaliyi, müəllimini salamlayıram. Şüşali dedi, anam mənim yadıma düşdü. Bir söz deyim sizə, siz dediniz ki, paxıl olmadın. Xeyr, mən əslində, ümumiyyətlə nə paxılam, nə xainam. Amma rəqabət olmalıdır. Yox, rəqabət deyəndə ki, hamı, necə deyərlər, Allahın verdiyi istedada uyğun öz yolunu tapıb, o çığırı tapıb, onunla bir gedir də. Bu qardaşa Allah musiqili meyxana, necə deyərlər, istedadını verib ki, söz, necə deyərlər, ehtiyatı çoxdur, söz, yəni, ehtiyatdan çoxdur. Əsab, elşənliklərin dəvət alırsan? Alıram, bəli, bəli, alıram. Əslində, mən istirada mahnılarım. Elşənliklərin dəvət alır ki, maşallah, gömsün, işə gözəl bir kostümda, qalsıqda, yəni, doğrudan da. Çox gözəl də zövqü var. Yəni, gündə toyda olmasam da, ayın 30 günü toydayam, yəni. Gündə olmasam, ayın 30 günü toydasam. Arif Qulevin tələbəsisən? Bəli, Arif müəllimin tələbəsiyəm. Kimi parodiya elə bilərsən? Bacarırsan parodiya etməyi? Parodiya eləməyi bacarım, təbii ki. Doğrudan, 100%. Misal üçün, kimi parodiya elə bilərsən bu dəqiqə? Səhər, səhər. Məsəl üçün, gözəl məstəkardır, həm də müğənnidir, şovmendir, rəhim-rəhimli. Rəhim-rəhimli. Bacaracaqsansa elə. Təbii ki, eləyirəm. Yaxşı, gəlsin. Gəlsin. Mikrofon var da, o götürməyə ehtiyac olur. Olar, olar. Olar, götür mikrofonu, daha gözəl alınırsın. İndi sən təqdim elə də, rəhim-rəhimli. Bəli, əziz, dəyərli televiziya tamaşaçıları, verilişimizin qonağı, estradanın sevilən müğənnisi rəhim-rəhimli. Dostum, necəsin, dostum, necəsin? Gör kimləri görürüm, dostum. Güzəl mahnımız gəlsin. Yollara lalələr düzərəm, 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 mən düzərəm. Sənin yolunda aquz kəsərəm, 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 mən kəsərəm. Yollara lalələr düzərəm, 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 mən düzərəm. Sənin yolunda aquz kəsərəm, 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 mən kəsərəm. Sənin yolunda quzu kəsərəm, kəsərəm, kəsərəm. Mən sponsorlarımıza quzu kəsərəm, kəsərəm. Sponsorlarımıza bir dələdir. Yaxşı, iştahın gücdür, maşallah. Rəhim Rəhimli izləyicilər də çoxdur. Xüsusi olaraq salamlayıram. Rəhim Rəhimli şovusu möhtəşəm. Çünki Rəhim Rəhimlinin konsertini də iki dəfə mən aparmışam. Bir dəfə Nərmanovda bir möhtəşəm bir konsert proqramı baş tutdu. Salamlayıram, hər birinizi salamlayıram. Və quzu kəsim sponsorlarımıza. Meis Məişət və Mebel Mağazası, Sunqal Şəhəri, 9-cu mikrorayon, Uzeyir Hacıbəyev küçəsi Səman Şadlıq evinin düz yaxınlığında yerləşir. Klasik, avantqard, modern üslubda keyfiyyətli mebellər var. Məişət avadanlıqları, heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Sizə quzu kəsərəm, eləməyin bunu. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyəti Məişət avadanlıqlar və eləcə də mebelləri aparırsınız yeni evinizə.
Çatdırılma, quraşdırılma pulsuzdur. Bax, sənin nömrəsindən zəng edirsiniz 055-684-3404. Sumqayıt sakinləri telefonuna zəng edirsiniz 018-657-4040 nömrəsinə. Bəli, hər ayın son 3 günü satılan bütün məişət avadanlıqlar və eləcə də mebellər istehsalçı qiymətinə satılır. Aldığınız mebellər və yaxud da ki, məişət avadanlıqlarına görə belə gözəl, bahalı hədiyələr sizlər üçün təqdim olunur. Təşəkkürlər. Səslənməsi belə gözəl olan Meis Məişət və Mebel Mağazası və xüsusi salamlarımızı çatdırırıq Tehran müəllimə. Digər sponsorumuz Sərvi Mebel Parkı. Sumqayıt şəhəri 6-cı mikrorayon Zülfadiyev küçəsi Banko Parkı filialı yaxınında yerləşir. Klassik avantqard, modern üsulda keyfiyyətli mebellər var. Heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli mebelləri aparırsınız yeni evinizə. Hər ayın son 3 günü satılan bütün mebellər fabrik qiymətində sizlər üçün təklif olunur. 3000 manatdan, nə az nə çox, 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman sizə bahalı cehiz təmənnası olaraq sizlər üçün təqdim olunur. Mütləq verilişin gedişatı boyu zəng edin ki, sizə xüsusi endirimlər təklif olunsun. Sonra demin ki, Kamran demədi. Bu mütləqdir. Baxsel, Azərsel, NAR nömrəsindən zəng edirsiniz 662-80-10 nömrəsinə, WhatsApp nömrəsi 070-662-80-10, Sumqayıt sakinləri ev telefonuna zəng edirsiniz 018-656-23-03. Vaxtınız, zamanınız yoxdursa, daxil ol Facebook, Instagram səhifəsində Sərvi Mebel Parkı yazıb bəyəndiyiniz mebelə zəng vurun, sifariş edin. Çatdırılma, quraşdırılma pulsuzdur. Təşəkkürlər, Sərvi Mebel Parkı. İndi isə reklamların zamanıdır. Sizə quzu kəsərəm. Reklamları izləyək, ardınca davam edəcəyik. Biz izləməyə qaçırmayın. Reklamlar. Reklamlarımız bitdi, hörmətli tamaşaçılar. Bugün biz danışırıq məsuliyyətsizliyin fəsadlarından. 88-72 nömrəsi aktivdir. Elə yazdır da, ən çox ancaq WhatsApp nömrəmə yazırlar ki, bəs səsləndir. Mən mütləq səsləndirəcəm. Verilişin artıq sonuna az qalıb. 88-72 nömrəsindən yazın ki, təbrikləriniz və yaxud da hər hansı bir təklifləriniz varsa, mütləq səsləndirim. WhatsApp nömrəmiz yalnız və yalnız işlə bağlıdır. 055-866-44-64. Instagram səhifəsi Kamran Cavad. Zənfirə xanım. Bəliniz şirin olsun. Ümumiyyətlə, məsuliyyətsiz deyəndə mən ən çox belə düşünürəm ki, insan ilk öncə, belə deyək, ailədə daha çox məsuliyyətli olmalıdır ki, ən azından ailə tərbiyəsi alsın, gələcəkdə o ailə tərbiyəsini, belə deyək, yaxşı bir şəkildə davam etdir. Həm ailədə, həm iş sahəsində. Bu məsuliyyətsizliyi necə aradan qaldırır? Necə eləyək ki, ən azından işimizə və yaxud da ailəyə məsuliyyətsiz yanaşmayaq? Çox gözəl, bilirsən, çox gözəl mövzudur. Əslində, bu böyük də bir geniş bir mövzudur. Nəyə görə? Çünki müasir dövrdə, deyək ki, bu ailədə boşanmaların sayının artması, anaların evladlarını atması, sonra boşanmış kişilərin alimentdən qaçması. Onların əlavə, bəli, həddindən, yəni evlada qarşı məsuliyyətsizlik, mən bayaqlarda vurğuladım, valideynlərə qarşı məsuliyyətsizlik, işə qarşı məsuliyyətsizlik, vətənə qarşı məsuliyyətsizlik. Bizim bütün bunlar o qədər böyük bir qlobal bir mövzudur və bu mövzuya biz ayrı-ayrılıqda, məsəl üçün, yanaşanda böyük bir vaxt lazımdır buna. Ancaq indi biz məsuliyyətsizlik, ona görə biz dedik ki, bu mövzuya biz yanaşdıq ki, yəni müasir dövrdə olan bu gənclərin bir-birinə qarşı münasibətində olan məsuliyyətsizlik. Yəni, mən deyək ki, müasir dövrdə bu qızlarımızın tez-tez aldanmasımı, oğlanlarımızın deyək ki, qızlara qarşı olan münasibətində inamsızlıq və laqeydsizliyi və yaxud da ki, onlara deyək ki, bir əşya kimi yanaşmaları, bundan əlavə ailədə evlənir və evlənəndən sonra öz həyat yoldaşına qarşı məsuliyyətsizdir, ailəyə məsuliyyətsizdir, öz evladına, yəni ondan deyək ki, olan evladına olan məsuliyyətsizliyi və yaxud da ki, balaca kiçicik bir çətinliyə düşəndən sonra o məsuliyyəti boynuna götürməyib o, deyək ki, ailədən qaçması və s. Bütün bunlar hamısı o qədər qatıb qarışıb ki, bir-birinə və hərdən fikirləşirəm ki,
bu neçin bax bu vəziyyət gəlib alınıb. Və sonra yenə də özümüzə, yenə də valideynlərə. Məsələn, ən rahat rahatlığın bir belə deyək də bir qoludur. Vəqqəti rahatlıqdır. Neçin kəmbat? Çünki mən bu günləri ailəmi atıramsa, bu gün evladlarımı atıramsa və mən bu gün alimentdən qaçıramsa və həyat yoldaşıma deyək ki, o evladlarıma mən biganə yanaşıb onları əl tutmuramsa, digər bir xanımınla evlənim, onu da bədbəxt edirəmsə və belə-belə davam edirsə, o insan sonda tək qalır. O insan günlərin bir günündə o gəlib 50 yaşına, 60 yaşına çatanda o insan necə deyim, canavar kimi uluyur. Bilsən nə üçün? Çünki biz görürük bu televizorda çıxanda və yaxud da hansısa verilişlərdə bu insanların vəziyyətini. Çünki valideyn kimi o əgər o öz evladlarına deyək ki, o məsuliyyətini verməyibsə və yaxud da o məsuliyyət təşəbbüsü keçirməyibsə, əlbəttə ki, o evlad da böyüyənə sonra fikirləşir ki, ata mənə neyinim? Ata mənə neyinim? Mən üçün atanı tanımam. Amma mən bütün ailələrə demirəm bunu. Şamil, ümumiyyətlə, çünki o bəzi ailələrdən danışırıq. Yəni, biz o deyək ki, ailələrini atan, boşanan və yaxud da ki, xanımına qarşı, evladına qarşı deyək ki, hansısa bir deyək kömək göstərməyən, onları yarımçıq yolda qoyan belə ailələrdən danışırıq. Ancaq Zəfər xanım, qarşılıqlı münasibət olmalıdır ən azından. Yəni, biz bunun tək kişilərimizin, bəylərimizin üzərində atırlar. Mən hərdən fikirləşirəm ki, bu evladları, Kamran, biz böyütmüşük. Yəni, bunlar bizim evladlarımız. O boşanan kişilər də, o deyək ki, boşanan xanımlar da, Allah göstərməsin, o əxlaqsız bir yola düşən xanımlarımız da, evladını aparıb sığınacaq və ya hansı bir yerə atan xanımlarımız da, və yaxud da ki, evladını evdə qoyub qaçan xanımları da, yəni, bunları da biz valideynlər tərbiyə etmişik və biz böyütmüşük onları. Deməli, biz valideynlər lazımı qədər ya onlara məhəbbət verməmişik, ya lazımı qədər onları tərbiyə etmək qabiliyyətində olmamışıq. Deyək ki, lazımı qədər onlara diqqət yetirməmişik. Yəni, bütün bunlar sən dediyin kimi o boşluqların nəticəsidir ki... Bəlkə bu sərbəstlikdən irəli gəlir. Misal üçün, çox vaxt gənclərə sərbəstlik verilir. Hə, Əli sahib? Yəni, o qədər sərbəstlik verilir ki, artıq gənc də bu sərbəstlikdən rahat bir şəkildə istifadə edir. Artıq məsuliyyətsiz yanaşır hər şey. Ümumiyyətlə, mən həmşə demişəm ki, hər bir evladı, mən həmşə tələbələrimə də deyirəm, hər bir evladı 18 yaşına qədər sən düzgün tərbiyə etdinsə, istəyir qız olsun, istəyir oğlan olsun və lazımı dərəcədə ona, deyək ki, onun qarşısında duran o dediyimiz o məsuliyyətin nə olduğunu başa saldınsa, 18 yaşından sonra o qızı da oğlan, hara istəyir. 18 yaşından sonra qıza sən düzgün tərbiyə vermişsənsə, 100 dənə də kişinin içində o işləsə, o namusunu, qeyrətini saxlayacaq. Yenə deyirəm, biz valideynlərdən çox şey asılıdır və valideyndir, təhsildir və cəmiyyətdir. Mütləq. Və bunların üçü birlikdə olaraq o insanları tərbiyə etməlidir. Zemfira xanım, tamaşaçılar zəng vurum nömrənizi istəyirlər. Hansı ki, efir rejissorumuz söylür ki, Kamran, mütləq imkan varsa Zemfira xanım əlaqə telefonunu səsləndirin. Təbii ki, səsləndirəcəm. Zemfira xanım, Qadın Təşəbbüsü İctimai Birliyinin rəhbəri, mən əlaqə telefonunu söylürüm 050-680-22-22, 050-680-22-22. Zemfira xanımın əlaqə nömrəsi. Mütləq verilişdən sonra zəng eləyin. Hə, buyurun. Kamran, deməli, bizim mərkəzimizdə pulsuz olaraq hüquqi və psixoloji yardım göstərir. Yəni, heç bir pul ödəmədən, bəli, çünki bu dövlət tərəfindən maliyyələşir və maliyyələşdiyinə görə bütün bölgələrdə müraciət edə bilərlər və zəng edə bilərlər, gələ bilərlər və orada biz onları həmin insanlara deməli, ailəsində hansısa bir çat yaranırsa və yaxud da ki, qadındır, psixoloji travmaları və yaxud da uşağına qarşı hansısa bir psixoloji travmalar olubsa evladı, yəni biz ona məşə zorakılığa məruz qalmış evladlar da deyirik. Yəni onlar müraciət edə bilərlər və biz orada həm bizdə psixoloq var, sosial işçi var, pedagog var, tibb işçimiz var. Bəli, və hüquqşünasımız var. Yəni, bu beşlik birlikdə hamısı təmənnasız olaraq yardım göstərəcək. Həyata keçirdi, bir daha nömrəni söyləyim. 050-680-22-22. Əli sahib, bəlin şirin olsun. Yəni, mən də Zemfira xanımın sözünə qoşuluram. Zemfira xanım həqiqətən də düz vurgulayır ki, insan gərək həqiqətən də ailəsinə, vətəninə, övladına məsuliyyətdə olmalıdır. Çünki bir insan ki, mən o elələrinə insan deməzdim, çünki elələri insan adına layiq deyil, çünki övladın atır, necə deyərlər, yoldaşın atır. Düz deyil, məhəbbət qarşılıqlıdır, amma ki, elələr var ki,
başqasını tapırıq. Sizə məsuliyyət təkcə məhəbbətdən irəli gəlmir axı. Məsəl üçün bir şey də oğlumun başda mənim balam. Bir şey də vurğulayım. Məsəl üçün belə bir ailə var, yaxın bir ailə. Məsəl üçün həyat yoldaşı xanım danışır. Həyat yoldaşı məsəl üçün deyir ki, ona həyat yoldaşı çox deyingəndir, çox evdə yox, qadın çox deyingəndir və s. Və kişi dönür qadına deyir ki, bilirsən, mənim ailədən deyək ki, boşanmamağımın səbəbi o deyil ki, mən səni sevirəm və yaxud da mən sənin dərdindən dəli divanıyam. Mən məsuliyyət hissi keçirirəm. Mən məsuliyyətliyəm evladıma qarşı. Mən məsuliyyətliyəm ailəmə qarşı. Sən nə qədər deyinsən də, nə qədər danışsan da və yaxud da ki, layiqli mənə xanım olmasın da mən dözməliyəm və səni saxlamalıyam. Ona görə ki, mən evladlarıma qarşı məsuliyyətliyəm. Zəfra xanım hər zaman belə deyək, bəylərə, kişilərə belə deyək də, mənəvi köməkliyini əsirgəmir. Xüsusi olaraq söylür ki, xanımlar, dilinizin altına kəllə qənd olmasa, xırdaca bir qənd qoyun ki, danışanda avazınız şirin olsun. Mən xüsusi olaraq bunu bütün xanımlara şamil eləmirəm. O qədər gözəl, sədaqətli, şirindi xanımlarımız var ki, o dırdır da bir şeydir. Yazıq kişi neynəsin, kişi problem üçün yaranmayıb ki, qarşılıqlı vəhdət təşkil eləməlidir. Amma elə də olur ki, məsələn, baxıram, görürəm ki, bəzi ailələrin dağılmasında heç vaxt, çox vaxt səbəb olmur. Adi məsələsində. Xırda məsələlər. Xırda məsələlər. O səbər, bəli, o səbər bir tanış var. Yəni, zəng gəldi, evdə oturmuşu. Bir də gördük ki, onlar ayrılıblar. Nəyə görə? Siz bunu eşitsəz gülərsiniz. Yəni, bunu kimə danışmışam, gülüblər. Kişinin qabağına arvad gəlir, çay qoyur. Kişi deyir ki, çay yaxşı dəmləyə bilmirsən. Pür rəngi deyil. Kişilər də pür rəngi çay sevir də. Mənə deyəndə, mən çayı təzdən məcbur oluram dəmləyəm. Çayı deyir, yaxşı dəmləyə bilmirsən. Yəni, buna görə insan... Bəs xanım da deyir ki, mənə bacardığım budur da. Ona görə kişilə deyir, boşamalıyam. Şəxsən, mən elə ailələr tanıyıram, Kamran. Yəni, ailə cüzvi bir şeyə görə dağılır. Yəni, cüzvi bir şeyə görə. Nə qədər öz xanımına münasibət göstərir, nə qədər əlindən gələn zəhmətdən, əziyyətdən dolandırır ailəsini. Səhərsi günü bir boş, cüzvi bir şeyə görə ailə dağılanda səhərsi günü deyir, sən mənə nə eləyibsən? Heç nə eləmirsən. O xanımda bəhanələr axtar. Bəli, bəli. Mən şəxsən elə xanımlara nifrət eləyirəm. Yox, xanımlara nifrət yox. Xanımlar bizim başımızın tacıdır. Bəli. Əstəğfurullah. Aha. Yəni, bəzilərini deyir, yəni, elə xanımları deyir. Amma kişidə kişi gərək kişi olsun, Zeynfira xanım. Yəni, səbəbsiz olaraq. Xanımların böyüklərimiz var, çünki bugün burada Zeynfira xanım var. İndi siz deyiniz ki, nifrət eləyir. Yox, deyir bəzilərində, yəni, bəzilərində. Yəni ki, biz xanımları, hansı ki, deyir. Xanımlarsız bir günümüz olmasın. Bizə bu gün 8 mart günüdür, indi xanımlar o qədə təriflədir ki. Bizim üçün xanımlar hər gün bayramdır. Bilirsiniz, mən bir şey deyəm. Qurban olaraq sizə. Qəsləyətlərini verin. Gözəl balalarım. Valla, kişiləri yola gətirmək çox asandır. Valla, həqiqətən elədir. Çünki kişilər, bilirsiniz, inciməsinlər. Kişilər, necə deyim, onlar anaları tərəfindən daima deyə sığal görüblər, ana məhəbbəti görüblər. O məhəbbəti... Ana da sonra paxıllıq elədir. Ana məhəbbətini də onlar öz həyat yoldaşlarında da axtarırlar. O məhəbbəti tapmayan da öz yoldaşlarında. Ona görə də o ailədə çat yaranır. Amma bizim xanımlar deyir ki, ne üçün mən ona məhəbbət göstərməliyim, o mənə göstərməlidir. Mən gəlmişəmsə ərə, mən ərə gəlmişəm, o mənim qulluğumda dayanmalıdır, o mənim qayğımı çəkməlidir. O məni, bəli, o mənim bütün arzu istəyilə. Bilirsiniz, bəzən xanımlar inciməsinlə cavan qızlarımız. Çünki onlar elə fikirləşirlər ki, mən ailə qururamsa, mən gedirəm toy bayrama, mən gedirəm kefə, mən gedirəm istirahətə, mən gündə gəzməklərdə olacaq, mən fikirləşmirlər ki... Niyə bək olmasın, vaxtın hər şey gözələrindən sonra olmasın? Olmaya da bilər, çünki bu maddiyyətdən də asılıdır, bu həyatdan da asılıdır. Sən həyat ailə qurduğun insan bilirsən kimdir və onun, deyək ki, hansı maddiyyətə malikdir, imkanı nədir, yəni onun imkanı nədir? Amma sən fikirləşirsən ki, əvvəlcədən, əşi, mən onunla uçuq bir daxmada da yaşayaram, tək mən ona ərə gedim.
Ailə qurandan sonra onun deyək ki, o eqoları böyüyür, daha çox tələblər artır. Nə üçün o xanımda elədi, məndə deyil. Nə üçün ona elə qızıl gətirdilər, mənə nə üçün beləsini gətirdilər. Bilirsiniz, əgər bu eqoları varsa, bu istəklər varsa, bu deyək ki, hansısa bir tələblər varsa, deməli onda... Zəfər xanım, çox sürəm, o müəyyən, o belə deyək ki, eqolar söylüyür. Ənam, bu müəyyən bir yaşla bağlı ola bilərmi, yoxsa yox? Yox, o yenə deyirəm ki... Olsun, bu olsun, müəyyən vaxt keçdikdən sonra deyə, hə, artıq razılaşırkən azıb ailə. Mənə belə gəlir ki, belə gəlir ki, biz evladlarımızı, elə mühitdə, mən şəxsən heç vaxtı görməmsiniz qırqızıl taxan və yaxud da taxmıram da. Yəni, yenə deyirəm, bilirsiniz, əsas o deyil. Əsas odur ki, şəxsən mən özüm də həyat yoldaşım ailə quranda biz bir otağımız var idi, bir anası idi, bir mən idim. Yəni, üç nəfər idi bir otaqda. Bir otaqda. Hələ mənim yoldaşım ömrü boyu vəzifələrdə işləyib də. Amma buna baxmayaraq, yenə də bilirsiniz, şərt o deyil. Şərt odur ki, bax, bayaqlar oğlum dedi ki, şərt odur ki, həqiqətən deyək ki, ailə qurduğun insana səndə hörmət olsun, məhəbbət olsun. Deyək ki, o insanı sən dahiləşdirə biləsən. Və qadın evdə tərbiyə alan qızımız daima fikirləşməlidir ki, mən ailə qururamsa, çünki o ailədə görməlidir. Doğru, doğru. Şəxsən, mən ailədə, mən evlatlarıma həmişə deyirəm, mən həyat yoldaşım, mənim başımın tacıdır. Bunu əgər mənim qızım eşidirsə, və yaxud da oğlum ona eşidirsə, mən inanıram ki, ailə qurandan sonra o da elə fikirləşəcək ki, deməli, evdə əsas kişidir. Və evdə olan kişi, deməli, əgər o qazanıb gətirirsə, ailəni dolandırırsa və mən qadın ki, mənim borcum ondan ibarətdir ki, mən evladlarımı böyüdüm, uşaqlarımı düzgün tərbiyyidim. Və yoldaşımın, bəli, rahatlığı olsun. Kəmran yorğun işdən gəlsin və görsün ki, yox, aləm qatıb qarışıb bilmirmə. Bəli, Kəmranı heç vaxt şey qulluq da eləməsin, qabağına gətirib bir stəkən çay da qoymasın. Kəmran bir gün dözər, iki gün dözər, üç gün dözər və Kəmran bütün elə xanımların ətrafında da fikirləşəcək ki, bilirsiniz, o məhəbbət azalır, yoxa çıxır getdikcə. Məhəbbət azalıb yoxa çıxırsa, amma Kəmran məsuliyyətlidirsə, onda fikirləşəcək, bəs mənim evladım, bəs mən evlada görə sənə dözürəm. Və bilirsiniz, onda oturub mütləq xanımla danışmaq lazımdır və demək lazımdır, bu sənin səhvlərindir, bu səhvləri düzəltmək lazımdır. Əgər bir xanım səhvini başa düşmürsə, onda necə olacaq? Bir dəfə başa düşmür, iki dəfə əlbəttə sonradan çıxat əmələ gəlir, Kəmran istəyir, ne inirsən elə o ailəni birləşdirmək olur. Sadəcə, insan gərək vaxtında, zamanda səhvini anlasın, o bir də o səhvi təkrar etməsin. Ümumiyyətlə, üzr istəmək, bağışlamaq... Qurbanım Allahı, Allah o qədər böyük günahları bağışlayır ki, bir insan ki, bağışlamağa bacarmırsa, mümkün deyil. Mümkün deyil. Ailədə bağışlamağa bacarmaq lazım. Mütləq, mütləq. İnsan gərək qürurlu olmasın ailədə. Bəli. Yəni, aha, buyur. Çox adam var ki, bağışlaya bilmir, amma ki, gərək insan qarşısındakı başa düşməlidir. Deyir ki, birinci başa düşməyə, sonra başa düşülməyə, necə deyərlər, başa düşməyə və başa düşülməyə öyrəndə, yəni ki, birinci başa düşməlisən qarşısındakını. Amma bizdə elə deyil də, insanlar istəyir ki, elə qarşısındakın, necə deyərlər, öz dediyi olsun. Amma o heç vaxt əmələ gəlməz. Hər bir kəs özü ağılı sayır və deyir ki, hə, mən dediyim düzdür. Bəli, həm də ailələrin dağılmasında çox vaxt əsas mühüm yer olan nədir, deyim də sizə. Bir-birinə xeyir, bir-birinə sevgi, məhəbbət olmayanda. Çünki elə adam var ki, 26-27 yaşı var, deyir ki, mən artıq bu yaşım çatıb evlənmək vaxtım. Kimlə gəldi evlənməliyim, da o şey vaxtım çatıb. Xeyir, elə deyil, sən 45 yaşında evlən. 5 il yaşa, amma yaxşı yaşa. Valla, elə deyil, yaşı gözləyirəm. Zəmfirə xanım söylüyür ki, sən dedin 29-30. İnsan var ki, kişi gəlir 40 yaşında yenə də məsuliyyətsizdir. Yenə məsuliyyətsizdir. Əsab, məsuliyyətsiz müğənnilər varmı, ifaçılar, aktorlar? Məsuliyyətsiz var, bəli. Məsəl üçün, bir nəfər mən bu yaxında... Misal üçün, bu insan məsuliyyətsiz, amma yetənincə tanınır. Sən elə suallar verirsən ki, mən hamının, necə deyərlər, o sirrini açıram cəmaata. Aha, buyur. Əslində, bir müğənni var. Kimdir o müğənni? Yox, adını çəkmirəm. Adını çəkmirəm. Çünki gələ təzə başlayın. Xanım nəyəsi bəydi? Bəydir. Yəni ki, bir toy var idi, ora mən gedə bilmədim, çox xəstələnmişdim, boğazım ağrıyırdı. Ona görə də o cənaba zəng elədim, cənab görünür, o insanın adını cənab adlandırır. Ayıbdır o insana, çünki məsuliyyətli... Məsuliyyətsiz oldu. Yəni, mən öz mədəniyyətimi göstərib ona cənab... Baş harfi nədir onun? Adının baş harfi? Sən də tutur, Ç. Ç-dır? Ç. Kamran?
Yok, çıdır, başka çıdır. Çı, neysə. Refra xanım maşallah sülh insanıdır. Tam aydınlığıyla deyim. Şov yaratma. Kamran bayağıdan nə bilim parodiyanı ora qatıb, onu bura qatıb. Bəsdir də qardaş. Gəlmişik deyim ki, adam da deyirsə adını da çək də. Gözəl bir söhbət elə. İstəyirəm bir yumorda danışım. Danış, gəlsin. Nələr var ya baba? Bir gün. Canında bir sən nələr var. Ona görə 30 yaşında ailə qurmaq istəyirdin. Bəli. Belə isə ailə qurmayasan sən. Yox, mən... Mən sizə bir söz deyim ki, qadın elə ipin əlinə alacaq sənin, darıxma. İnsan ailə qurdusa, artıq ömürlü dustaq olur. Ömürlü dustaq olmaq istəyirsən. Nə mənada? Yaxşı mənada da, yaxşı mənada. Yəni, şöyə çıxa bilmirsən, gedə bilmirsən, eləyə bilmirsən, bağlanırsan ailəyə. Yəni, nə oldu, cibində 5 manat oldu. Ailəyə xərcləməsin. Ailəyə xərcləməsin. Evdə, nə bilim... Ən böyük məsələyət odur. Evdə qadın deyir ki, nə bilim, saçımın rəngin, şampun almaq istəyirəm, nə bilim, evdə kartuşka qutarıb, soğan qutarıb, yiyib içmək qutarıb, başqa problem yox. Uşağın hələ pampiresin demirəm, üzr istəyirəm. Yəni ki, bu qədər problemlər insan istəyir ki, məsələsində ailə qurmasın, amma ailə qurmaq da özü bir gözəllikdir. O yumor nədir? Yumora keçəsən bəlkə? Yumora keçəsən. Bir gün, deməli, şəhərdən kəndə bir avtobus sərnişinlər gətirir. Rayondan kəndə? Yox, şəhərdən kəndə. Şəhərdən kəndə bir avtobus sərnişin şəhərdən kəndə gəlirlər. Daqqa duruq, duqqa duruq, duqqa duruq, daqqa duruq. Gəlib çatırlar kəndə, düşən-düşən pulun verir. Gəlir növbə çatır axırıncı sərnişinə. Axırıncı sərnişin düşəndə pulun verməmiş avtobusun dalından qaçır. Qaçır. Bakıda o qədər elə olur ki, avtobusdan qaçırlar. Olur, bütün kəndlərdə də olur. Avtobusun dalından qaçır. Bakıda olmaz, çünki Bakıda kartlandır. Bir kartsız avtobuslar da var da. Söhbətimi kəsimə qoy, davam edeyim. Deməli, avtobusun dalından qaçır. Yürüdən bu şofür güzgüdən görür. Qışqırır, ay kişi, ay kişi. Utanmırsan, sən dədvə borcun var, gəl pulu ver də, ay kişi. Kişi gəlir. Nə qədə eləyir, başıva dönərəm. Elə bir şot verdi, hesab O çıxardır, 4 manat verir. Deyir, 2-si artıqdır. Deyir, valla artıq deyil. Hələ bu kətdə mənə kişi deyən olmamışdır. Ağır söhbətdir, yox. Bu özü də məsuliyyətsizlikdir ki, insan düşürsən sən, sən əmək haqqın ödəməlisən. Əsabə, bax, düzünün boynuna al da, o avtobusa qaçmışsan, pul verməmiş, qəpi verməmiş də. Yox, mən də inan Allaha olmayıb. Heç olmayıb da. Yox, qaçmışam. Tələbəsən də, indi pulum olmayıb, misal üçün, arxa qapıdan qaçmışsan. Yox, pulum vermişəm, amma qaçmışam. Pulunu verib qaçalım. Pulum verib qaçmışam, niyə? Məsuliyyətli bir işə görə qaçmışam ki, məni gözləyən var, ona görə qaçmışam, amma vermişəm. Yaxşı, yaxşı. Təşəkkür edirəm. Ümumiyyətlə, əhvalım gözəldir. Həsən, qızlar var sizin qrupda. Qızlar var, oxuş sizinlə. Qrup yollaşlarım var, xanımlar. Qızlar. Evləndirmək istəyirəm. Qızlar nəsə atmışsınız ortaya. Qız var, bəli. Bir qızımız var. Bir dənədir. Tüm qrup yoldaşlarımı salamlayıram. Qabil, Pərvin, Ümit, Səməd və mən. 5 nəfəri qrup. Tüm qrup yoldaşlarımı salamlayıram. Biz də salamlarımızı çatırıq. Uğurlar arzu eləyirəm. Uğurlar arzu eləyirəm. Təşəkkür, Əli sahib. Minnətdarım. Fərad, bəlin şirin olsun. Hansı universiteti bitirmişsən? Yoxdur, ailə təhsil. Əsas olur ki, bacarır da, yazır da, musiqiləri dillər əzbəri. Növbəti bir ifa gəlsin mi səndən? Sevə-sevə dinləyək. Qurban da çox darıxır, bizim efir rejissorumuz deyir, sevirəm onun mahnılarını. Buyur, dinləyək sevə-sevə. Seni hayal
düşəndən dərdi kədər yemişdim qədrim indi bilsin mən ona nə eyləmişdim mən ona canım demişdim mən ona yarım demişdim o necə bir insan idi ürəyimə girdi tır mən ona canım demişdim mən ona yarım demişdim o necə bir insan idi ürəyimə girdi tır o qızı bir dənə tanı Gözəl. Gözəl. Bir daha gözəl deyirəm. Həqiqətən. O ürəyinə girib çıxmayan xanım varmı? Hə? Can. Mən əlaqə telefonunu söyləyim. Fəran mahnıları gözəldir həqiqətən. Çox bəyəndim. 051. Təbii ki, işlə bağlı erkənliklərə, toylara dəvət etmək üçün əlaqə telefonu söyləyin 051 342 65 65 051 342 65 65. Reklamlarımız bitdi, biz isə davam edirik. Maşallah, o qədər zənglər, o qədər yazılar var ki, hörmətli tamaşaçılar, mən xüsusi olaraq qeyd edeyim ki, nə yaxşı siz varsınız. Bax, təsəvvürlə, verilişin əvvəlindən sonra izləyirlər. Nə qədər, yazılar çoxdur. Mən ən azından qeyd edeyim ki, 80-70 nömrəsinə yazın ki, oradan mən olan o SMS-ləri səsləndirim. WhatsApp nömrəsi yalnız işlə bağlıdır. Hə, Fərhad bəy?
Nə var? Sizin biz sizinə qədər mesaj var, əli sahibi. Xüsusi olaraq söyləyirlər ki, əlaqə telefonlarını necə əldə edim. Özə sözləşiblər, elə bil. Hə? Sonluqları eynidir nömrəsi. Təsəvvür eləyin. Əli sahibi nömrəsi 050-989-64-64. Hə, Fərhad da sözləşib, nömrəsini bir gecə ilə dəyişib deyirsən. 051-342-65-65. Fərhadın nömrəsi 051-342-65-65. Və bizim dəyərli xanım, xatun, gözəl. Hə, özü kişilər bilsin yazıla deyir, kaş ki, deyir, bütün xanımlar Zemfra xanım kimi olaydı. Hə, kişilərin ürəyə doludur deyirsən. 050-680-22-22. Az əsənə nömrən deyim, operatorun. Hə, işlə bağlı da. Bugün biz məsuliyyətsizlikdən danışırıq. Zemfra xanım, amma mən bunu mütləq qeyd edeyim ki, misal üçün az öncə sahib söylədi. Maddiyyatla bağlı, misal, elə kişilər var ki, qazancı yaxşıdır, aylıq qazancı kifayət qədərdir, amma ailəsini o qazancı xərcləmir, o pulu xərcləmir, amma çölə dostuna yaxşı hesab verir və hər hansı bir xanıma yaxşı hesab verir, əyinbaş alır, nəm digər ziyinət eşyalar və ən böyük məsuliyyətsizlik budur. Mən belə düşünürəm ki, birinci ailə, ailə mütləqdir, ailənin bütün misal üçün, problemlərini təminat ödəməlidir mütləq. Bəli, bəli. Mən çox razıyam ona görə ki, həqiqətən də belə gənclərimiz, məsuliyyətsiz gənclərimiz həddindən artıq çoxdur. Yəni, mən dostlarımı çox sevirəm və deyək ki, qazancımı dostlarımla gedib yeyib içirəm, acı ailə isə görürsən ki, ailə gələ deyək, bəli, bəli, pulum yoxdur və yaxud da ki, ailə çox pis vəziyyətdə olur və s. Bir də məsuliyyətsiz kişilər də var ki, məsəl üçün, özü işləyir, amma deyək ki, evə xərcləmir və həyat yoldaşında imkan vermir ki, ailəyə çoxsa qazancım pul gətirsin və deyək ki, burada öz deyək ki, kişilik timsalını ortalığa qoyaraq deyir ki, mən kişiyə mənim həyat yoldaşım işləməməlidir. Ancaq bu təqdirdə isə ailəsinə də heç baxmır və ailə çox pis vəziyyətdə olundur. Xanım əlbəttə baxıb görür ki, bu ailəyə baxmırsa. Ən böyük məsuliyyətsizdir. Mən ümumiyyətlə heç vaxt qəbul eləmirəm. Xanım mütləq uşaqlarını da götürüb o evdən çıxır və onu da deyim ki, belə xanımlarımızın əksəriyyəti getməyə də yerləri olmur. Çünki onların qohum evinə gedə bilmir, valideynlər himayəsində qala bilmir. Bu uşaqların da vəziyyəti çox vacibdir. Çünki uşaqları ya görürsən ki, hansısa bir deyək ki, uşaq evinə verilməli olur, harasa verilməli olur ki, məsəl üçün, bizə müraciət edən xanımlar var ki, keçən də bir xanım müraciət edib, gəlib ki, mən uşaqlarımı yerləşdirmək istəyirəm. Deyirəm, nə üçün? Deyir ki, yoldaşım, boşanmışam, ayrılmışam, yəni boşanma da yoxdur. Yerləşməyə yer varmı? Çox gənc vaxtı, deyək ki, 16 yaşında ailə qurub, 16 yaşında ailə qurubsa, bunların heç rəsmi nigahı da yoxdur və rəsmi nigah olmadığına olmayıb, amma buna baxmayaraq 3 dənə evlat da dünyaya gətirib. İndi xanımın cəmi 21 yaşı var, ailəsindən də ki, gedib tamamilə bir başqa xanımla yaşayır, heç buna da baxmır və əlbəttə ki, onlar hansısa bir evdə kiraya qalırlarmış və məcbur olub xanım uşaqları da götürüb gəl, mən uşaqlarımı yerləşdirmək istəyirəm və özüm də istəyirəm hansısa bir işlə məşğul olub. Deyirəm, qızım, bax, 3 dənə uşaqdır, sən bunu yerləşdirdin. Özün savadın yox, təhsilin yox. Mən səni hara göndərimişə? Göndərəcəm gecəsin qab yumağa. Qab yumağa da sənə 7 manat, 10 manat pul verəcəklər, verməyəcəklər. Yəni, sən bunu ilə nə inəyəcəksən və uşaqlardan da tamamilə ayrı qalacaqsan. Bilirsiniz, ona görə də ailə qurmamışdan öncə bu məsuliyyət dediyimiz bir doğrudan da bir anlayış var. Bu məsuliyyət anlayışını, yenə deyirəm, valideyn də fikirləşir ki, o tez ərə getsin, yəni bir yəmin biri azalsın və yaxud da ki, qoy qonşular görsün ki, mənim qızım tez ərə getdi, yəni evdə qalmadı, qarınmadı və s. və öz evlatdan da bədbəxt deyirlər. Yəni, qadın əgər 16-17 yaşın ərə gedirsə, o mütləq valideyn fikirləşməlidir ki, bunun rəsmi nigahı olmayacaq və rəsmi nigahı olmayacaqsa, bu sonradan küçədə qalacaq, bayarda qalacaq. Zemfra xanım, ümumiyyətlə, siz tam doğru söylüyorsunuz bütün danışılan o fikirləri, rahat bir şəkildə izah edirsiniz. İnanın, səmiyyətimə, mən belə düşünürəm ki, çox var valideynlərdə də günah olur. Yəni, qısa zor. Çünki ailədə təkidlə yanaşır. Filan kəsin oğlunun yaxşı imkanı var. Məsuliyyətsiz yanaşır. Pula hərisə, pula vara dövlətə görə nə olur? Axırda qızın evladını bədbəxt edir. Yəni, Əli sahib, buyur. Onu deyim ki, insan tayin tapsın. Yəni, əsas xasiyyət gözəl olmalıdır, xarakter gözəl olmalıdır. Yox, düz deyək, xarakter, xasiyyət o gözəl olmalıdır. Amma ki, baxırsan, görürsən ki, biri varlı olanda, biri kasıb olanda, yəni, bunlar əks təbəqə insanlar bir-birinə uyğun gəlir. Olur, çox vaxt olur. Düzdür, elə adam da var ki, məsəl üçün də biri varlıdır, bir təbəqə varlıdır, bir varlı, bir təbəqə kasıbdır, uyğun gəlir.
Amma o nadir hallarda olur. Mənə elə gəlir. Amma ki insan necə deyirlər, mən dərdim sən için, sənin içində də o dərd varsa biz bir-birimizi başa düşəcəyik. Çox sağ ol, əli sayın. Mən səni yaxşı, artıq verişimizin sonuna çatmışıq. Bir kəlmə də deyim, birisiz varlı kəsib yox, imkanlı imkansız ailələr var. Yəni bu imkansızlıq eyib deyil. İnsan imkansız ola bilər, amma insanın doğrudan da bizim mənəviyyatı, mənəviyyatı olsun və həmişə insanlar bəyəmələ varlı yaşayırlar. Valla elə kasıb insanlar var ki, özünü o qədər çox istədir ki, inanın Allaha, imkanlı adam deyilir, həmişə yanımda ol. Əsas ol ki, xasiyyəti zəngin olsun. Fərhad, sonluq olar nə söyləyirsən? Qısaca olar, artıq verişimizin sonuna çatmışıq. Olar bir dənə salamını çatdım. Olar, olar. Buradan mən atamı salamlayıram, qardaşım Fuzuliyi salamlayıram və fotoaparat Bəhlul qardaşım, fotoqraf. Bəhlulu salamlayıram, ailəsini salamlayıram. Burada olan müddətdə çox hörmət bəslədilər mənə. Allah razı olsun. Bir də Elxan var, qardaşımız Elxan Cəfər. Onu salamlayıram. Yeni mahnılar olacaq inşallah. İnşallah yeni mahnılardan ekskürziv elə bu verilişə dəvət. Bu sabah verilişində. Gəlsin, özüm maşallah nə qədər yazılar var. Və tamaşaçılardan çox xahiş edim, inciməsinlər. Çünki SMS-lər çoxdur. WhatsApp-a çox yazıblar SMS. Hardasa bir 30-a yaxın SMS var. Mən 8872 nömrəsinə gələn SMS-ləri mütləq səsləndirməliyəm ki, ən azından yazılar olsun. WhatsApp nömrəm yalnız işlə bağlı. Sizə öz adımızdan dərin təşəkkürümüzü bildiririk ki, diqqət yetirirsiniz, vaxtını, zamanını bizlər üçün ayırırsınız. Nə yaxşı ki, siz varsınız. Və biz artıq verişimizin sonuna çatdıq, Zenfira xanım. Veliş həqiqətən gözəl, möhtəşəm. Biz sizə sağollaşırıq, sağollaşırıq ki, yenidən görüşmək ümidi ilə hələli söylüyün və sponsorlarımız Meis Məşəbi Mebel Mağazası, Sərvi Mebel Parkı. Hər iki sponsorumuza dərin təşəkkürümüzü bildiririk. Və sonda aktyor, rejissor, müğənni, paradist, Əli Sahib Cəlilovdan bir gözəl ifa gəlsin. Oldu. Qardaşımızla Zenfira xanımla bir yerdə. Alıb, alıb mənim canımı çalımı, o yar məni dərdə salam. Nə qədər çəkirəm nazını, dodaq büzür əyir ağzını. Nə qədər çəkirəm nazını, dodaq büzür əyir ağzını. Aman, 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 almadı canım aman. Aman, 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 olubdu halım yaman. Gedim hara, qəlbim yara, ey qışları kam. Gözəl şəhər qızları, baxsa can alır gözləri, aşıqlərə əlləri.